Ben de hemşe üzürxahlıq eləyir Allah'tan. Üzürxahlıq halındadır. İndi duanı oxuyuram ve tercüme eləyirəm. Rabbena fəğfir lənə zunubena ve kəffir annə seyyiətina ve tavaffena məl əbrar. İlahi Rabbimiz, ey bizim Rabbimiz, fəğfir lənə zunubena, günahlarımızı bağışla, məğfirət istəyirik. Ve kəffir annə seyyiətina ve bizim pisliklerimizden keç ve bizi yaxşılarla bir göldür. Dünyadan aparanda yaxşılarla apar. Yaxşı insanlara yani qovuşdur. Biz Allah'tan bu duada məğfirət istəyirik. Məğfirət, bağışlanma. Məğfirət günahın aradan getməsi demək deyil. Günahın aradan getməsi demək deyil. Məğfirət günahın örtülməsidir. Günaha göz yummaqdır. Günaha göz yummaqdır məğfirət. Günahın məhv olması yox. Fəlsəfə və irfan alimləri deyirlər ki, insan deyirlər, yəni bu məşhur bir fikirdir. Deyirlər ki, insan nəsə bir əməl eləyirsə, o əməl varlıq aləmində mövcud olur, yaranır və həmişə qalır. Həmişə qalır. Günah bir canlı varlıqdır. Günah bir canlı varlıqdır. Sən o varlığı vücuda gətirmisən, sən onu dünyaya gətirmisən və o yox olmur. Sən onu artıq vücuda gətirmisən, o yox olmur. O mövcuddur, bizi də əhatə eləyir və öz təsirini bizə göstərir. Zülmət bizim ruhumuzu bürüyür və ruhumuzun nuraniyyətini zəiflədir. Fitrətində olan nurunu zəiflədir. Günahlar çox olanda ruhumuz hər tərəfdən o qara vücudlarla, mövcudlarla əhatə olunur və bizim tənəffüs yolumuz bağlanır, nəfəsimiz kəsilir, ruhun da öz nəfəsi var. Nəfəs ancaq bu deyil. Elə bil ki, hər tərəfdən günah zülməti bizi bürüyür. Günahlar canlı varlıqlardır. Canlı varlıqlardır. Günahı siz belə qəbul edin, şuurlu və canlı varlıqlardır biz yaratmış onları. Onlar vücuda gəlirlər, çünki ona biz enerji sərf eləmişik, əməl eləmişik, o artıq bir surətdir, bir həqiqətdir. O həqiqət bizə əhatə eləyib, nəfəsimizi kəsir. Və Allah da bizə baxıb o günahları görəndə bizim ruhumuzu çirkin halda görür, bulaşıq vəziyyətdə görür. Ona görə də Allah nəzdində gözdən düşürük, nəzərdən düşürük biz. Bu Allah'ın qəzəbinə səbəb olur. Yəni qəzəb bizim o halımızın adıdır. O halımızın həqiqətidir. Günahla əhatə olunan ruhu halımızın həqiqətidir. Biz pis iş gördükdən sonra onu məhv eləyib aradan apara bilmirik. O artıq var və yoxluğa çevrilmir və çevrilməyəcək. Biz nə istəyə bilərik bəs Allahdan? Biz bunu istəyə bilərik ki, ilahi göz yum bu günahlarıma. Bu günahı bir sandıqçaya qoy, qapalı bir qabın içində gizlə, qıfılla və heç vaxt açma. Biz bunu istəyə bilərik ancaq. Günahın tövbəsi budur. O ki, deyir, silindi, pozuldu, məhv oldu. Bu anlamdadır ki, onu götürdülər mənim ruhumdan çıxartdılar, aparıb qoydular bir sandığın içinə, bağladılar ağzını və qalacaq həmişə orada. Həmişə qalacaq orada, amma mənə də ziyan toxundurmayacaq. Və heç zaman o qutunun ağzı açılmayacaq. Heç kəs şahid olmayacaq. Amma orada mövcud qalacaq. Həmişə qalacaq. Onun təsiri aradan gedəcək. Təsiri məndən uzaqlaşacaq. Ona görə də bağışlanmaq istəyi böyük istəkdir. Çox böyük istəkdir. Mənim ruhuma istirab verən, mənim aqibətimə təsir qoyan bir vücud yaratmışam, indi onun həbs olunmasıdır, gözdən itməsidir, ona göz yumulmasıdır. Sanki Allah da elə özünü aparır ki, sanki belə deyək ki, onu görmür. Gözlərdən itib getməsidir, məndən uzaqlaşmasıdır. Ona görə böyük istəkdir. Böyük ümid tələb eləyir ki, insan Allahdan bağışlanmaq istəsin. Yəni, ilahi, mən xarab eləmişəm, mənim işim xarab eləməkdir. Ancaq sən bacararsan, düzəldəsən. Sənin gücündə olan bir şeydir. Günah oyun oyuncaq deyil ki, elədim getdi də yox. Günah
Zəhər əl-fəsad fil bərrə vəl-bəhr bimə kəsəbət əydinnaz. Günah titrədir, bir dənə dalğadır ki, varlıq aləminə təsir qoyur. Günahların, insanların əməllərinin nəticəsində dənizdə və quruda fəsad zahir oldu. Yəni, təbiətə təsir qoydu, hər şeyə təsir qoydu. İndi mən gəlmişəm, deyirəm, bağışda bunu. Bağışda, yəni böyük hadisə gərək baş versin. Gərək bunu həyatımızdan yığışdırsın, aparsın, gizlətsin və onun bütün təsirlərini həyatımıza neytrallaşdırsın. Biz elə bilirik, asan məsələdir. Elədiyi də nə olsun, bağışda. Allah üçün hər iş asandır, amma iş öz-özündə çox böyük bir işdir, əzəmətli hadisədir. Bir insanın bağışlanması hadisəsi çox əzəmətli hadisədir. Çox böyük bir proses baş verir, böyük bir nəticələr olan bir hadisə baş verir ki, mən bağışlandım, cümlə ilə demək asandır. Amma bağışlanmaq bütün bunları nəzərdə tutur. Sən bu günahların təsirini məndən uzaqlaşdıra bilərsən. Fəğfir lənə zunubənə, günahlarımızı bağışla. Günahlarımızı bağışla. Bu gecənin əsas dualarından biri budur. Və tövbə bağışlanmaq bizə bunu deyir ki, artıq günah eləmə. Bundan sonra günah eləmə. Görürsən necə əhatə eləyib səni və Allahı səndən uzaqlaşdırıb. Allah səndən günahı uzaqlaşdırır bağışlamaqla, örtür, gizlədir. Amma sən bir dənə çirkin vücud. Bir dənə çirkin varlıq vücuda gətirmişsən ki, bu gözəl aləmdə o da qalır, yaşayır. Sən bir şey vücuda gətirmişsən ki, aləmin bu gözəl düzəninə uyğun deyil o. O artıqdır, onu gətirmişsən, sənə Allahın rəhməti budur ki, onu götürsün, yoldan çəksin, aparsın, gizlətsin. Amma onu sən vücuda gətirmişsən, niyə belə eybəcər bir şey yaratmışsan, bir varlıq yaratmışsan? Hər şey gözəl biçimdə yaradan Allahın verdiyi neymətləri niyə bu çirkin varlığı yaratmağa sərf eləmsən? Bu artıq aradan getməyəcək. Tövbə böyük istəkdir. Və Allah bağışlasa da bizi, ki inşallah bağışlayacaq, inşallah bu gecə bağışlayacaq, hamını inşallah bağışlayacaq. Tutaq ki, bizə nida gəldi ki, mən səni bağışladım. Hər birimizə tək-tək nida gəldi. Yenə də evə qayıdanda ürəyində bir xəcalət hissi ilə qayıdacaqsan. Arxayınsan, bağışlanmışsan, sənə əzab da verilməyəcək. Amma ki, mən neynəmişdim gör, nə iş görmüşdüm mən. Mən çox danışmıram. Əvvəl deyirik ki, fəğfir lənə zunubənə, dalıca deyirik, kəffir annə səyyətinə, pisliklərimdən keç. Pisliklərimdən keç. Səyyənin günahdan fərqini belə deyirlər. Deyirlər ki, səyyə, yəni pisliklər. Səyyə günahlar nəticəsində olan bəla və giriftarçılıqlardır. Başımıza gələcək bəlalardır. Duanın mənası budur. Yəni ki, ilahi, mənim günahlarımı bağışla. Günahlardan məni pak elə, amma mənə bəla vermək bahasına yox. Çünki bəzən biz Allah bilirsiniz necə bağışlayır. Günahı eləyirik. Bəla gəlir, bəla zərbə alanda bağışlanırıq bəla nəticəsində. Dünyada ya axirətdə. Bu duanın mənası budur ki, mən bağışlanmaq istəyirəm, amma kəffir ənnə səyyətinə, bəlalar hesabına yox. Mən elə bağışla ki, nə bəla olsun, nə müsibət, nə heç bir şey, nə dünyada, nə axirətdə məni cəzalandırmadan bağışla. Bu tövbənin mənası budur. Yəni ki, elə bağışla, sil. Sil bu mənada ki, bu günahı yolumdan çıxart və onun təsirlərini, başıma gətirəcək bəlaları uzaqlaşdır məndən. Nə dünya, nə axirətdə mənə cəza verib məni təmizləmə. Günahımı cəza vasitəsi ilə təmizləmə. İstiğfarın bətnində, daxilində bir bəndəlik var. Bəndəlik. Övliyalar necə tövbə eləyir? Allahın dostları. Onlar ki, günah eləmir. Onlar necə tövbə eləyir? Görmüşsünüz, bir əziz adama hədiyə aparırsan, sənin üçün çox əziz və böyük adamdır və sənin boynunda çox haqqı var. Hədiyəni aparıb verirsən, üzr istəyirsən hədiyəyə görə. Deyirsən ki, bağışda layiq deyil sənə bu, layiq deyil. Hədiyəyə görə üzr istəyirsən ondan. Amma hədiyəni də verməlisən, onun lütfu qarşılığında sən də öz bacardığın qədər bir hədiyə aparsan, deyirsən, bağışla, bu sənə layiqli hədiyə deyildi, xəcalət deyəm. Hədiyəyə görə xəcalət çəkirsən. Övliyalar yaxşı işlərindən tövbə eləyirlər, salih əməllərindən tövbə eləyirlər.
Yaxşı işlərinə görə üzr istəyirlər. Hər əməlinə görə yanında bağışla deyirlər. Yəni ilahi bacardığım bu idi. Bacardığım bu idi. Onların tövbələri yaxşı işlərindəndir. Tövbə onların mənəvi halıdır, qüsurlu halıdır, nöqsanlı halıdır. Deyirlər nə versəm də sənin şənüvə layiq deyil bu namaz, bu oruc. Ona görə namazıma görə üzr istəyirəm. Namazı qılır, sonra deyir əstəğfurullah. Səcdədən qalxırsan, niyə deyirsən əstəğfurullah, Rabbi və tövbə? Səcdəmə görə üzr istəyirəm. Rükuma görə üzr istəyirəm. Bu da mənim bacardığım əməldir. Mənim gücüm bundan artığına çatmır. Nöqsanlıdır mənim əməlim. Yaxşı işdən tövbə eləməyin ləzzəti dadı başqadır. Bu gecə gedək Allah qapısına inşallah. Deyək ki, ilahi, 18 gündə oruç tuturam, orucuma görə üzr istəyirəm səndən. Bacardığım bu idi. Bacardığım bu idi. Mən də göy oruç tutdum. Bacardığım bu idi. Mən belə oruç tuta bildim. Mən orucuma görə gəlmişəm, üzr istəyəm. Gəlmişəm elədiyim yaxşı əməllərə görə səndən üzr istəyəm. Namazıma görə üzr istəyəm. Mən nöqsanlıyam. Nöqsanlılıq mənə yaraşır. Çünki mən bəndiyəm. Kərəm sənə yaraşır. Mən sənə layiqli nəsə gətirə bilmərəm. Mən gəlmişəm yaxşılıqlarıma görə səndən üzr istəyəm. Yaxşılıqlarıma görə peşman olmuşam. Peşman olmamışam. O mənada ki, yəni bunu təqdim elədiyimə peşman olmuşam. Bağışlamaq, bağışlanmaq istəyində bir aşiqlik var, aşiq məşuqluq var. Ona görə bu gecə gəlin mən sizə bir yol təklif eləyim, kim istəsə o yolu qəbul eləsin, mənim dediyimə uyğun davransın. Kim istəsə, bugün səsimizi aşiqlərin səsinə qoşaq bu gecə. Aşiqlərin səsinə qoşaq. Bu gecə Əlinin göz yaşlarını müşahidə eləyək. Allah dərgahına yönələndə. Peyğəmbərin gözündən mirvari kimi süzülən o istiğfar gözyaşlarına baxaq, müşahidə eləyək. Bu halı müşahidə eləyək, görək ki, bu nə gözəl haldır. Onlara qoşulaq. Özümüz bacarmasaq da onların tövbəsini canlandıraq gözümüzün qabağında. Məsumların tövbəsini. Ona görə bizə deyirlər, onların dualarını oxuyun. Ona görə ki, biz deyək, ilahi, mən tövbə də bacarmıram. Amma Əlinin münacatını təkrar eləyə bilirəm. Onun münacatını təkrar eləyə bilirəm. Mevlaya ya Mevlay, entəl xaliqu və ənəl məxluq və həl yərhəmul məxluqə illəl xaliq. Ey mənim ağam, sən xaliqsən və mən məxluqam. Sən yaradan, mən yaranmış. Yaranmışı yaradandan başqa kim bağışlayar? Yaranmışa yaradandan başqa kim rəhm eləyər? Bu günahsız, bu günahsız tövbəkarın halını müşahidə eləyək bu gecə. Heç bir günah eləməyən, yaxşılıqlarına görə Allahdan üzr istəyən şəxslərin halını müşahidə eləyək. Elə onlara baxmaq bizə kifayətdir. Deyə ilahi, mənim dilim lal olmuşdu, mən bacarmırdım. Mən gəlib Peyğəmbərə, Əliyə baxırdım kənardan. Onlara baxmaq mənim qəlbimə səfa gətirirdi, mənim halım dəyişirdi. Alimin üzünə baxmaq demirsən ibadətdir, mən Peyğəmbərin Əlinin münacatına səsimi qoşa bilərəm. Hələ səsimi qoşmaqdan əlavə, oturub bir dəfə baxasan, Allah qismət eləyərdi bizə, o zaman da yaşayardıq və yaxud indi də görənlər görür. Əlinin münacatına baxasan, insanın ürəyi qırılır, ürəyi parçalanır. O hansı dərindən ah çəkərək deyir, mənli qeyruk, ilahi, məni səndən başqa kim bağışlaya bilər? O əzəməti ilə deyir. O əzəməti ilə deyir ki, mənim bu naqis əməllərimi səndən başqa kim qəbul eləyə bilər? Səsimizi onun səsinə qoşaq və axırda ona görə deyilir, duanın axırında deyilir ki, və tavaffənə məl əbrar, məni yaxşılarla bir yerdə öldür, yaxşılara qovuşdur məni. Tutaq ki, mənim pisliklərimi bağışladın, sildin əməl dəftərimdən. Bir dənə də pisliyi qalmadı. İndi də dərdim budur ki, axı əməl dəftərimdə bir yaxşılıq da yoxdur fərri başdı. İndi əməl dəftərim boş qaldı. Yaxşı, buna qədər günahla dolu idi. İndi ki, tövbə elədim, pozdun, sildin, apardın, bəs indi dərdim budur ki, axı yaxşılığım yoxdur, əlim yenə boşdur. Onda bunu nə... Tavaffənə məl əbrar, məni yaxşılara qovuşdurun mənası bəlkə də budur ki, günahlarımı sildin, sənin kərəmin buna imkan verir ki, indi o günahların yerinə özün savab yaz. Yəni, hər şeyi səndən istəyirəm mən. Mənə qalsa heç. Sil və günahlarımın əvəzinə savab yaz və məni yaxşılara qovuşdur.
yaxşılara qovuşdur, yaxşı şəxslərlə birgə olun, onlarla bir fəzadan nəfəs alın, onların məclisində iştirak edin. Cənnət özü bir tərəfə, Əlinin camalını seyr eləmək bir tərəfə, Peyğəmbərin üzünə baxmaq bir tərəfə. Məni yaxşılarla öldür. İstiğfar görün, axırda adamı hara aparır. İstiğfara baxın, görün hara aparır. Rabbena fəğfir lənə zunubena, mənim günahlarımı bağışla. Və kəffir annə səyyiatina, pisliklərimdən keç. Və bunun nəticəsi nədir? Təvəffəna məl əbrar, məni Peyğəmbərə, əhli beytinə və yaxşılara qovuşdur. Yəni istiğfar insanın özünü heç bilməsi aparır, ən ali bəndələrə insanı qovuşdurur. Allah bizi bu gecənin feyzindən bir nəsib eləməz. Allahümmə inna nəsəlükə və nəd'uk. Bismikəl azimil əzəm, əl əzil əcəllil əkrəm. Və bi haqqı əmiril müminin, ya Allah, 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 ya Allah. İlahi, əllərimizi naumid qaytarma. Amin. Amin deyən dilləri lal öldürmə. Amin.